Aprelin 27-sində Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasında 28 aprel Ümumdünya Əməyi Mühafizəsi gününə həsr olunan sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması üzrə 2021-ci ilin ən yaxşı müəssisəsi Respublika müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Tədbirdə çıxış edən AHİK sədri, Milli Məclisin deputatı Səttar Möhbəliyev bildirib ki, hər il dünyada istehsalat sahəsində 339 milyon bədbəxt hadisə baş verir. Bunun nəticəsində 160 milyon nəfər xəsarət alır və peşə xəstəliyinə tutulur. 2,34 milyon nəfər həlak olur. Hər gün istehsalatda baş verən bədbəxt hadisələr və xəstələnmələr nəticəsində 6400 adam həlak olur. Müxtəlif xəstəliklərdən ölənlərin sayı 2017-ci ildə 1,7 milyon nəfər olub. MDB üzrə statistik məlumatlara əsasən, hər il region ölkələrində istehsalatda baş verən bədbəxt hadisələr nəticəsində 2000 insan həlak olur. Dünya iqtisadiyyatı 2,8 trilyon ABŞ dolları dəyərində və ya dünyada istehsal olunan ümumdaxili məhsulun 4% həcmində itkiyə məruz qalır. Səttar Möhbəliyev qeyd edib ki, Həmkarlar İttifaqının texniki əmək müfəttişləri əməyin mühafizəsi üzrə ictimai müvəkkillərlə birlikdə müəssisələrdə nəzarət profilaktika iş aparıb, iş yerlərində əmək şəraitinin yaxşılaşdırılması istiqamətində ciddi fəaliyyət göstəriblər. 2021-ci il ərzində onlar 175 müəssisə və təşkilatda ictimai müayinə iş aparıb, 692 pozuntu aşkar edib. Onların 90%-nin aradan qaldırılmasına nail olublar. Nəticədə 169 texnoloji avadanlıq və dəzgah təhlükəsizlik norma və qaydalarına uyğun vəziyyətə gətirilib. 507 nəfərin iş şəraiti yaxşılaşdırılıb. Həmkarlar İttifaqlarının xidmət dairəsinə daxil olan müəssisələrdə 2021-ci il ərzində xəsarət alanların sayı 27,2% artaraq 99 əvəzinə 126 nəfər, bədbəxt hadisədən ölənlərin sayı 26% azalaraq 23 əvəzinə 17 nəfər olub. Həmkarlar İttifaqının fəaliyyət göstərdiyi müəssisələrdə xəsarət alanların sayının artması, əsasən işə götürənlərin və iş icraçılarının işçiləri təlimatlandırmaması, biliklərinin yoxlanmaması, praktiki fəaliyyətlərində öz vəzifə funksiyalarını yerinə yetirməmələri və beləliklə də bədbəxt hadisələrə yol açmaları bilavasitə norma və qaydalara əməl etməmələri ilə birbaşa əlaqəlidir. Əməyin mühafizəsi sahəsində təbliğat işinin daha yaxşı təşkil edilməsi məqsədilə yeni 12 əməyin mühafizəsi kabineti və 346 güşə yaradılmasını, bununla da kabinetlərin sayının 81-ə, güşələrin sayının isə 738-ə çatdığını deyən Səttar Möhbəliyev, AHİK-in təşəbbüsü ilə 2009-cu ildən başlayaraq hər il sağlam və təhlükəsiz əmək şəraiti yaradılmasında ilin ən yaxşı müəssisəsi adı uğrunda müsabiqə keçirildiyini bildirib. Ötən dövr ərzində bu tədbirə 16498 müəssisə və təşkilat qatılıb. Onlardan 48-i bu yüksək ada layiq görülərək fəxri fərman və qiymətli hədiyələrlə mükafatlandırılıb. 2021-ci ildə sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması üzrə ilin ən yaxşı müəssisəsi devizi ilə əlaqədar AHİK-in müsabiqə komissiyasına müsabiqədə iştirak etmək üçün 1960-dan artıq müəssisə, təşkilat, sex və sahədən 167 müəssisənin sənədi daxil olub. Müsabiqə komissiyasının iclasında daxil olmuş sənədlərin hamısı müzakirə edilib. Yekdil qərarla 48 müəssisə, təşkilat, sex və sahənin yüksək göstəriciləri müəyyən edilib. İcraiyyə komitəsinin müzakirəsinə təqdim edilib və onlardan müsabiqənin qalibi elan olunub. Müsabiqənin keçirildiyi devirdə ilk Həmkarlar İttifaqı komitələrinin 143, Əməyin Mühafizəsi komissiyalarının 115 iclasında əməyin mühafizəsi və təhlükəsizliyi müzakirə mövzusu olub. Bu devirdə işə götürənlərlə işçilər arasında yaranmış 26 mübahisəli məsələ həll edilib və həmin məsələlərin yuxarı Həmkarlar İttifaqı qurumlarında və ya məhkəmələrdə araşdırılmasına ehtiyac qalmayıb. Çıxışının sonunda Səttar Möhbəliyev müsabiqənin qaliblərini qazandıqları bu yüksək nailiyyətə görə tədbir iştirakçıları adından və öz adından təbrik edib, onlara gələcək əmək fəaliyyətlərində uğurlar diləyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çıxışında əmək münasibətlərindən, əməyin mühafizəsindən, leqallaşdırılmasından, sağlam və təhlükəsiz əmək şəraitindən, işə götürənlərin və işçilərin hüquqlarından, qanunvericilik bazasından və bu sahədə qarşıda duran vəzifələrdən danışıb. Daha sonra çıxış edənlər Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının vitse-prezidenti Vüqar Zeynalov, Mətanat A şirkətinin Müşahidə Şurasının sədri Elxan Bəşirov, əməyin mühafizəsi sahəsində ölkəmizdə görülən işlərdən, bu istiqamətdə sahibkarların üzərinə düşən vəzifələrdən, qurumların bu sahəyə nəzarət mexanizmlərindən bəhs ediblər. Tədbirin sonunda müsabiqənin qalibi olmuş Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqı Şurasının və 22 sahə üzrə Həmkarlar İttifaqını təmsil edən 48 müəssisəyə diplomlar və hədiyyələr təqdim olunub.
Thank you.